Gələcəkdə yüksək qiymətlərdən sonra böhranlar da baş verəcək və bu qaçınılmazdır. Hürriyyət TV xəbər verir ki, bunu İqtisadiyyat Naziri Mikayıl Cabbarov bildirib. Onun sözlərinə görə nə vaxt baş verəcəyini bilməsək də buna hazır olmalıyıq və öz planlarımızı da buna görə hazırlayırıq. Aşağı qiymətlər də olacaq. Bu və ya digər məhsulun, malın qiymətinin aşağı düşməsi də müşahidə olunacaq. Vacib olan odur ki, biz istər müsbət konyunkturada, istərsə də mənfi konyunkturada öz sabitliyimizi, dayanıqlığımızı saxlayaq, Mikayıl Cabbarov qeyd edib. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zəngrovuna tıklamağınızı xahiş edirik.